Sumqayıtda dənizdə meyit tapılıb. APA-nın yerli bürosunun məlumatına görə Xəzər dənizinin Sumqayıt bulvarı hissəsində sahildən kişi meyiti tapılıb. Şəxsiyyəti hələlik müəyyən olunmayanın kişinin intihar etdiyi bildirilir. Meyit aidiyyatı üzrə təhvil verilib. Xatırladaq ki, 2 bundan öncə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sumqayıt şəhərində dənizdə bir nəfərin batması barədə məlumat daxil olmuşdu. Hadisə yerinə FHŞ-nin kiçik həcmli gəmilərə nəzarət və sularda xilasetmə dövlət xidmətinin dalğıcı axtarış qrupu cəlb olunub.